Gül bana gül bana Natarsan, hoş geldin. Dünün seni uşaqlara arzuladı. Dünün bizim tarafımız Amirin balasının kiçik toydu. Təbrik edirik Allah atasına, anasına, göz doğunca verirsin o babana. Böyük toy kismet olsun. Yanına sana davet eləmişdim. Hamı davet eləmişdi. Dünün orada bizim musiqiçilər hamısı Elmir Balaharda, Elmir Balaharda. Yəni, hazırlıqla alaqalı gələ bilmərdim. Mən istəyərdim ki, gələsən, yarın uşaqlar istəyirdik sən olubasan. Nəysə, Elmir Balahar. Yəni, bax, bu temanı duyur.
Əli bala öpsün, Bəhruz bala öpsün, Əhməd bala! Elmir Kürdəmirinin yerləri sağ olsunlar, Ələddin əmin deyir ki, Əhməd deyir, yaşlı kişilər kimi deyir. Bəli, əziz YouTube dinləyiciləri, budur bax nağara çalmaq, budur bax tələbə hazırlamaq. Yəni, mən Eldəniz müəllim, Elibala məktəbi, budur bax yetirdikləri. Elibala 4 ildir, bayaq da Bəhruz Gül ifa elədi, ikilikdə. Elibala da, uşaqlar da hamısı bir yerdə indi ifa elədi. Budur, nağara çalmaq belədir. Belə tələbə hazırlamaq lazımdır ki, yəni, sabahsı günü bir yerdə, bir gözəl ifasıların yanında uşaqlar çıxıb ifa eləyə bilsin. Yəni, mən bir Eldəniz müəllim kimi yəni, deməyə haqqım var. Yəni, gördüyüm işlər hamısı göz qabağındadır. Mən də qiymətimi öncə Allahımdan alıram, sonra da bizi sevənlərdən, Elibala məktəbini. Hamısına can sağlığı versin, sağ olsun bizi dəstəkləyən qardaşlarımızı, bizə gözəl kommentariya yazan, bizi həvəsləndirənlər, hamısına can sağlığı, uzun ömür. Elmir bala, Bəhruz bala, Əhməd bala. Əhməd, gəl görüm yanıma, qırarda qalma, gəl bura, gəl, salın qarda, gəl yanıma, bəli. Həmişə son beşiklər deyirdilər, son beşiklər, bəli. Elmir idi son beşik, Bəhruz idi son beşik, indi Əhməd baladır son beşik. Son beşiklər gəlir. Allah can sağlığı versin hamısına. Eldəniz müəllimin yaşayış yeri, Gəncə şəhəri, iş yerimiz, dəm yolçular, Mədəniyyət sarayının qapısı xalqının balalarının üzünə açıqdır. Biz həmişə hazırıq, öz böyüklərimizdən öyrənib, tələbələrlə paylaşmağa. Bəlkə bir yaxşı qoşu şapalaq çalasız dədə baba qaydasından olmaq, belə o sıxmalar var. Ya Allahın adı, buyurun Bəhruz, sən də var mı? Bəhruz, mən deyəm axı, olmalıdır. Sən çalasan da alınanda Bəhruz çalar. Ya Allah, 3, 4. Xalqın balalarının üzünə çıxdı. Biz həmişə hazırıq, öz böyüklərimizdən öyrənib və tələbələrlə paylaşmağı. Bir dənə Bəhruzu da çək, keçsin ağına, qoy bir dənə əlində çək, qoy indi bir dənə də rüzgar bala, sən özünü get, ginə bir dənə qəşək, Elmirlə bir dənə qoşu şapalaq çal görürüm, Elmirlə.